Dinləyicilərimizə bərabər sənə dualar edirik. Sən qədər gecələrini bizə haqqı ilə yaşayanlardan elə, qədər gecəsinə ibadat edənlərdən, duaları ibadətlərə qəbul edənlərdən elə Ey Rəbbimiz. Bəlanın məşaqqətindən, bədbəxtliyə düşməkdən, pis qəza və qədərdən və düşmənlərin bədxahlığından sənə sığınırıq. Ey Rəbbimiz, nemətin dayamasından, bəxş etdiyin sağlamlığın dəyişməsindən, qəfil intiqamından və bütünlüklə qəzəbindən sənə sığınırıq. Ey Rəbbimiz, bütün işlərdə ağibətimizi yaxşılaşdır, dünya rəsuliyyətlığından və axirat əzablarından bizləri qoru ey rəbbimiz sənin mərhəmmətini diləyirik bir göz qırpma ilə bizi öz ixtiyarımıza buraxma və bütün işlərimizi səhmənə sal ey rəbbimiz biz günahlar özümüzə zülm etmişik günahları isə bağışlayan yalnız sensən dərgahındakı bir məğfirətlə bizləri bağışla və bizlərə rəhm et ə həqiqətən sən bağışlayansan rəhm edənsən ey rəbbimiz sən bizə yaxşılıqların nemətlərinin artır əksitmə bizə hörmət etlə bizi məhrum etmə nemətlərdən bizi üstün tut bizdən üstün tutma bizi razı sal bizdən razı qal ey Rəbbimiz, təslim olmayan qəlibdən, eşidilməyən duadan, acgöz nəfsdən sənə sığınaraq, ey Rəbbimiz, sənin mərhəmətinə layiq olan əməllər sahib olmağımızı, məğfirət qapılarının açılmasını, hər bir günahdan uzaq olmağı, hər bir xeyirxah işdən pay ald etməyi, cənnətlə nail olmağı və cəhənnəm atəşindən qurtuluş dairək, səndən fəzlətini və rəhmətini istəyirik. Həqiqətən onların sahibi yalnız sensən, ey Rəbbimiz. Bu gözəl gecədə dua va edirik sənə. Sən bizim valideynlərimizi qoru ömrünü bərəkətləyə, dünyasını dəyişənlərin yerini cənnət etlə, qəbrlərini nurla doldur ey Rəbbimiz, ya Şəfi, sən xəstələrimizə şəfa ver, bu gözəl gecədə, dəyərli gecədə xəstələrimizə şəfa ver ey mucib, duaları qəbul edən, ey kainatın sahibi, ey Rəbbul Ələmin, ey ilahımız, övladlı olmayanlara övlad bəxş et, gözünün nuru olacaq övladlar bəxş eylə Rəbbimiz, ey Rəbbimiz, sən bizim bu gözəl vətənimizi qoru. Əminamanlığımız, sabitliyimiz, müstəqilliyimiz əbədi olsun. Ey Rəbbimiz, ey Rəbbimiz sən bizim dövlətçiliyimizi qoru, sən bizim dövlətimizi qoru. Üç rəngli bayrağımız həmişə ucalarda olsun ey Rəbbimiz. Amin. Amin.